Sual belədir. İkili say sisteminde verilmiş bu ədədin 16'lıq say sisteminde yazılışı nəyə bərabərdir? İkili say sisteminde verilən ədədi 16'lıq say sisteminə keçirdəndə həmin ədədi sağdan, yəni sondan başlamaqla 4-4 ayırırıq. Ayırıram. Bu bir dörtlüydü. Bu ikinci dörtlüydü. Bu üçüncü dörtlüydü. Əgər ön tərəf dörtlüyə tamamlanmırsa, onun qarşısına sıfırlar atmaqla dörtlüyə tamamlayırıq. Dörd-dörd ayırdıqdan sonra əvvəldən başlamaqla hər bir dörtlüyün üzərinə 8421, 8421 yazırıq. Və daha sonrasında sıfırları nəzərə almadan, hər bir dörtlükdə sıfırları nəzərə almadan birlərin üstündə olan 8421-ləri toplamalıyıq. Birinci dörtlükdə birlərin üzərində 4 və 2-dir. Deməli, bunun cavabı 6 eləyir. İkinci dörtlükdə birlərin üstündəkiləri toplasam 8, 4, 2-dir. Bu bizə 14 verir, yəni 7. Üçüncü dörtlükdə birlərin üzərindəkiləri toplasam 8, 4, 1-dir. Bu bizə 13 verir, yəni D-dir. Və ən axırda birlərin üstündə elə 8, 4, 2 və 1-dir. Bunların cəmi də 15 eləyir, 15 də F-dir. Deməli, sualın cavabı olacaq 6, Y, D, F. Baxaq, 6, Y, D, F. Deməli, doğru cavab Y variantıdır.